Aşıq Namiq Fərhadoğlu hər zamanki kimi öz doğum gününü səssiz, səmirsiz yox, çal-çağırlı, qonaqlı, qaralı etdi. Ətrafına tanıyıb bildiyi, özünə yaxın gördüyü hər kəsi dəvət elədi. Dost tanış, şov, sənət əhli Namiqin bu özəl günündə onu tək buraxmadı. Özünə, ürəyinə yaxın bildiyi insanları bir məkana toplayıb, özəl və gözəl gününü onlarla bərabər keçirən Aşıq Namiq Fərhadoğlu yenə də seçilməyi bacardı. Ötən doğum günündə 2018-ci ildə evlənəcəyini söyləyən Namiq, görəsən niyə hələ də sözünü tutmur? Aşığım deyəsən gözaltı elədiyi insan var artıq. Lakin yenə də yüz ölçüb bir biçmədən evlənmək düzgün olmaz. Qız var da, nə var ki? Yəni, artıq ucu evlənəcəyim qız var. Amma götür qoy edirik, inşallah, yaqın ki, inşallah, uyğunlaşsaq, xəsiyyətimiz uyğun gəlsə evlənəcəyik. Yəni, mənim yaşım elə bir yaşdır ki, bir dəqiqə gündə evlənib ayrılacaq bir yaş deyil. Yəni, seçim edirəm, bir baxım, görüm ki, bununla uyğunlaşırıqmı, uyğunlaşmırıqmı. İnşallah, düzdür. Mən kədəm dedim ki, gələn il toyum olacaq. İnşallah, olacaq, Allahın köməkdə. Hələ ki, nə nişan yoxdur, nə bir elçi gedməmişik, məhərəmli aydır. İnşallah, məhərəmdən sonra yaqın ki, uyğun gəlsək, nəsə bir şey edəcəyik. Namiq Fərhadoğlu doğum günündə belə özəl məsələlərə toxunsa da, dəqiqliyi ilə hər şeyi danışıb açıqlama vermək istəmədi. Bəli, tanımış xanımda, amma onu sonra danışar. O, yəni, o bayrı tam o qızdır, mənim yerimdir, xətim çox istədiyim bir adamdır və gözəl bir insandır, gözəl bir ustadın qızıdır. Tam ciddiliyi olandan sonra cəmatın qızının adını çıxartmaq məncə yeri yoxdur. Düz demirəm, əzizim. Elə söhbət xeyir işdən düşmüşkən, doğum günündə aşığın özü üçün də arzuları oldu. Özüm özümə can sağlığı arz edirəm. Elə özüm özümə deyirəm ki, Namiq, necə səni millət çevir, necə qalmışsan, necə həmişə sözü üzə deyən, qorxmaz. Ondan sonra xeyir, xalq, Azərbaycan xalqına xidmət edilən, incə sənətə xidmət edilən bir insansan, elə bu formada da qal. Mən Namiq müəllimə uzun ömür, sağlam can, həyatda ən firavan günlər, daha gözəl zirvələr fəth eləməyini Allahdan arz diləyirəm. Və arz diləyirəm Namiq müəllimə, Allah 100 ömür, mənalı ömür, sağlam ömür, ruzu bərəkət Allah versin. Aşıq Namiqin doğum günündə onunla çiyin-çiyinə çalışan əmkarları, aşıq sənətinin biliciləri, incəsənət nümayəndələri Fərhadoğlunu tək buraxmadılar. Namiq çox müdrik adamdır, çox ağıllı bir insandır. Namiq qorxan adam deyil, sevləsi bir insandır. Öpürəm sizi. Namiq, səni öpürəm. Dəşmənim. Bağırma basıram. Sənlə fəxr edir Azərbaycan xalqı. Hər şeydə bir yenilik gətirirsən, gənclərə önəm verirsən. Sevir bütün millət Aşıq Namiqi, ucaldıbdır sənət Aşıq Namiqi. Doğrudan da Aşıq Namiq sevilən aşıqlardandır. Həqiqətən böyük bir məktəb keçmiş bir aşığın övladıdır və öz üzərində çalışan, işləyən. Ad günə yığışmışıq, belə deyək də, ad günü yox, haradasa bir musiqi festivalı kişi formada, sənəkçi dostlarımızla, musiqiçilərlə, aşıqlarımızla, çox gözəl bir axşamdır. Mən Namiq qardaşımı ürəkdən təbrik edirəm, həqiqətən Namiq mənim çox yaxın dostlarımdan biridir, o gün olsun 150-liyini, 50-liyini keçirdi, təbrik edirəm bir daha. Biz də öz növbəmizdə Aşıq Namiq Fərhadoğlunu doğum günü münasibəti ilə ürəkdən təbrik edirik.